kişi sizə yaxınlaşarsa, deməli Allah Teala tərəfindən 3 işarət vardır deməkdir. Dostlar, bəs bu 3 işarət hansılardır? Az sonra videoda sizə təqdim edəcəm. Video keçməzdən öncə bu cür videoların davamı üçün kanala abunə olub, videonu bəyənməyi unutmayın. Pişiklər insanların ən sevimli ev heyvanlarından biridir. Xüsusilə də evdə heyvan saxlamaq istəyən insanlar ilk öncə bir pişiyi bəsləmək istərlər. Çünki pişiklər həm çox şirin, həm də çox sevimli olur. Peyğəmbərimiz sallallahu aleyhi və aleyhi və səlləmin də ən çox sevdiyi heyvanlardan biri olan pişiklər eyni zamanda sevimli hərəkətləri ilə uşaqların da sevimli ev heyvanlarından biridir. Peyğəmbərimiz sallallahu aleyhi və aleyhi və səlləm pişiklərə çox həssaslıqla yanaşmışdır və özünün də Muezza adlı bir pişiyi var imiş. Hətta bir gün Peyğəmbər Əfəndimiz evdə oturarkən pişiyi onun əbasının üstündə yatır və Peyğəmbərimiz pişiyi narahat etməmək və ya oyatmamaq üçün əbasının ətəyini kəsərək pişiyi oyatmadan ayağa qalxır. Beləliklə Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm bu davranışı ilə heyvanlara verdiyi dəyəri göstərərək bütün insanlara nümunə bir örnək göstərir. Bir pişik sizə yaxınlaşarsa, qorxmağa və təlaşlanmağa ehtiyac yoxdur. Çünki o pişik sənə bir mesaj gətirmiş və ya hər hansı bir əlamətə işarə edir. Bəs bu əlamətlər və ya işarələr nədən ibarətdir? 1. Allahın bizə verdiyi nemətləri və insanların özünü xatırlatmaq üçün. Yəni Allahın bizə verdiyi nemətləri bütün canlılarla paylaşmağımızı xatırlamaq deməkdir. Bu cəhətdən baxanda pişiklər həqiqətən biz insanlar üçün savab qaynağıdır. Bir pişik qarının doymasını insandan deyil, Allahdan istər. Bu səbəblə də insanlara yaxınlaşıb Allahın onlara verdiyi nemətləri xatırladar və onların şükür etmələrinə səbəb olar. 2. Paylaşmağı xatırladırlar. Bir pişik sizə yaxınlaşarsa və sizə sevgi göstərirsə, paylaşma hissini xatırladır deməkdir. Xüsusilə insanlar arasında demək olar ki, yox olan paylaşma hissi pişiklər vasitəsilə yenidən xatırlanar. Bir pişik sizə yaxınlaşdıqda onu yedirtməli və yeməyinizi onunla bölüşməlisiniz. 3. Sevgini xatırladır. Pişiklər sevməyi və sevilməyi çox sevirlər. Günümüzdə şiddət, stres və səs-küy kimi gərgin hallar demək olar ki, insanlar arasında sevgi hissini geridə qoyub. Ancaq pişiklər sevildiyində insanlara başqa bir yerdə tapa bilmədiyi bir rahatlıq verirlər. Pişikləri sevdiyiniz zaman insanları və təbiəti və digər heyvanları da sevməyin vacibliyini asanlıqla anlaya bilərsiniz. Bütün bunlara baxdığımızda pişiklərə murdar deməyin nə qədər səhv olduğunu asanlıqla anlaya bilərik. Pişikləri əvvəlcə Allah üçün, sonra özümüz üçün sevməli və onları bəsləməliyik. Bu şəkildə Allahın razılığını qazana bilərik. İnsanlar pişiklərə mərhəmət göstərərsə, Allah da insanları həm qəzalardan, həm də təbii fəlakətlərdən qoruyar. Belə dəyərli və əziz izləyicilər, bir maarifləndirici və faydalı videonun da sonuna gəldik. Bizə dəstək üçün kanala abunə olub, videonu bəyənməyi unutmayın. Yeni videoda görüşənə dək, salamat qalın.